Allah qarışmır belə işlərə. İndi axmaq deyil cəmat. Elə bilsən hamının hazır cezi var. Pullu toy edirlər. Hə, hədiyə verinə pul salır cəmat. Adam başı 10 manat, 15 manat. Yüzlük salanlar da var ki adı çıxsın. Adamlığa bax. Hər nədir? Yığılan pula ki cez alırlar. Mənə bax. Kazanç xətrində toylayanlar da var. Bircə bu qalmışdı. Elə bir yabırçılıqdansa qoy qarıyıb ocaq başında qalsın qızların hamısı. Mən hələ o günə qalmamışam ki yolu çükümə ələçim. Oğlumun canı sağ olsun. Onun təmiz adına mən ləkə vurmaram. Biclik işlədənlər də var. Ondan bundan bir o şey getirirlər. Xəlxəlçə, mebil, yorğan döşək. Ceyiz əvəzində cəmatı göstərib, gözlərini kül üpürürlər. Sonra parıb qeytərirlər yesinə də. Kələkbazlıqla işimiz yoxdur bizim. Ömrümüz boyu halal dolanmışıq. Bir də xibriyəm razı olmaz. Bura bax Ruxara, xeyri şərə döndərməzlər. Bir qərara gəlməlisən ya.